Çok hürmetli Razı Muallim, çok hürmetli İSKİ'den Informasyon Teknoloji Enstitüsü'nden gelen çok değerli profesör arkadaşlar, çok değerli Kampas Üniversitesi ailesi. Bugün çok önemli şart bir haberi sizlerle paylaşmış oluyoruz. Şart bir olayı paylaşmış oluyoruz. Benim çok çok uzun yıllardan beri arzu ettiğim bir gün bugün gerçekleşmiş oluyor. Biz genç ve yeni yetişen bir üniversiteyiz. Ve bizim ilmi açıdan bize rehberlik edecek birçok kuruma ihtiyacımız var. Ve bunların en başında da informasyon teknolojileri adına informasyon teknolojileri enstitüsü gelir. Bizim özellikle son 4 yıl içerisinde gelen öğrenci kalitesinde de çok büyük farklılıklar oldu. Bunlar hem bakalavr seviyesinde hem master seviyesinde. Bizim borcumuz ki bunları dünya miktarı bir yerde yetiştirmek ve bunları tabiri caizse bir Nobel ödülü alabilecek şahıslar gibi yetiştirmek bizim vazifemiz. Çünkü elimizde hani bizim Anadolu tabiriyle un var, şeker var, su var, yağ var, niye helva yapmıyorsunuz derler. Burada her şeyimiz var. Azerbaycan'ımızda her şey var. Çünkü biz biliyoruz ki Sovyet mekanında pek çok alim yetişmiş. Fakat maalesef ben üzülerek görüyorum ki gençlerle iletişim noktasında bir sıkıntı var. Bu gençlerle iletişim noktasında bir sıkıntı olduğu için ve bu etkileşim olmadığı için maalesef o güzel bilgiler sadece o insanlarda kalıyor, yeni nesillere doğru aktarılamıyor. Fakat informasyon teknolojileri enstitüsünün farklı bir yapısı var. Biraz önce de Rasim Muallim bahsetti, yaş ortalaması 33 dedi. Zannediyorum hiçbir enstitüde bu kadar düşük yaş ortalaması yoktur, değil mi? Zannetmiyorum. Şimdi demek ki aslında Rasim Muallim'in enstitüsü de bizim gibi Kafkas Üniversitesi gibi cevam bir enstitüsü. Yani ben onu başa düştüm. Ben inanıyorum ki bu birliktelikten ilim ortaya çıkacak. Bu birliktelikten Azerbaycan'ın yükselişi ortaya çıkacak. Bu birliktelikten yeni yeni buluşlar ortaya çıkacak. Hani biz şunu yapıyoruz maalesef. Dünya üretiyor, biz kullanıyoruz. Dünya üretiyor, biz kullanıyoruz. Biz arzu ediyoruz ki artık bundan sonra biz üretelim, dünya kullansın. Biz üretelim, dünya kullansın. Ben hepinize tekrar teşekkür ediyorum. Bu yapacağımız anlaşmanın hepiniz için hayırlara vesile olmasını diliyorum. Çok teşekkür ediyorum. Hürmetli hemkarlar, hürmetli canlılar, hürmetli gençler, hürmetli medya numaralıları, hürmetli rektör. İnformasyon teknolojisinin kaynaklarını anladı, sağ olun hocam. Doğrudan da bugün çok önemli, mesuliyetli bir gündü. Çünkü Azerbaycan Respublikası'nın tabii resursları olduğu gibi, nefti olduğu gibi, kent tasarrufatı masrafı bunun gibi bunun ülken şirketi insan hususları olmalı. Çünkü artık dünya globallaşır. Dünyada yüksek keyfiyetli, yüksek savaşlı insanlara ihtiyaç artır. Çünkü bütün dünyanın birbirine birleştirdiği internet var, global informasyon cemiyeti var. Artık bu bilgisayar cemiyeti, informasyon cemiyetinin özünün azalıkları, fabrikleri, üniversitelerdir, elmi tedbiyat kurumlarıdır. Çünkü her bir o agrar cemiyetin kalkonu, safhozu olan kimi, sanayi cemiyetinin fabriki, zavodu olan kimi, bilgiler cemiyetinin, informasyon cemiyetinin bu istehsal grupları, istehsal vakitleri, üniversitelerdir, mekteplerdir, elmi tedbiyat kurumlarıdır. Yani biri harda istehsal olunursa oradır. Ona göre de cemiyette bugün təhsilin misyası göz qabağındadır, gec-gecə bu artır, çünkü insanların beynini formalaşdırmaq, inkişaf etdirmək, qabaqcıl biliklər vermək, yüksək keyfiyyətli insan hazırlamaq bu gün təhsilin qarşısında bir növbə vəzifədir.
Və ölkəmiz də bu yolu seçib ki, ölkəmizdə təbii iqtisadiyyatımızla bağlı, yəni neft iqtisadiyyatımızla bağlı qeyri-neft sektoruna böyük qayğı göstərilir. Ölkə başçısı Cənab İlham Əliyevin bütün çağırışlarında yüksək o insan hüquqlarının formalaşdırılması bir növbəli vəzifədir. Bu vəzifə həm təhsil işlərinin qarşısında durur, eyni zamanda alimlərin qarşısında durur. Yəni, bunu konkret desəm, 2009-2015-ci illərdə elmin inkişafına dair milli strategiyanın əsas hədəflərinin, əsas məqsədlərindən biri elmin özünün cəmiyyətdə aparıcı bir funksiyaya üzərində götürməsi, iqtisadi funksiyaya götürməsi, biliklər iqtisadiyyatının formalaşdırılması, yüksək keyfiyyətli insanların formalaşdırılması və əlbəttə ki, orada elmlə təhsilin inteqrasiyasına böyük önəm verilir. Çünki təhsilsiz elm yoxdur, elmsiz təhsil yoxdur. Bunlar bir bədəndə olan iki orqan, iki bir-birini tamamlayan bir hissələrdir. Bunları ayırmaq olmaz. Ayırmaq hər ikisini öldürmək deməkdir. Ona görə də biz həmin o siyasi çağırışları, dünyada gedən bu prosesləri izləyərək, anlayaraq, biz doğrudan da bir-birimizə ehtiyacı olduğumuzu bugün yox, dünəndən hiss etmişik. Artıq biz Qafqaz Universiteti əməkdaşlığa başlamışıq. Yəni, artıq bizim münasibətlərimiz müəyyən ayrı-ayrı tədbirlərdə, konferanslarda müəyyən işlər görülübdür. Mən sizə bir məlumat verim ki, bizim institutda Qafqaz Universitetinin tələbələri çalışır. Yəni, artıq bizim böyük məmuriyyətlə sizin o məzunları bizim aliməti, bizim institutda çalışır. Eyni zamanda bu illəri doktorantura qəbul edilən tələbələrin əksəriyyəti də Qafqaz Universitetinin tələbələridir. Hələ onun doktorantura səviyyəsini deyirəm, hətta o bizim burada çalışan həmkarlarımız var, informasiya texnologiyaları sahəsində onlarla artıq münasibətlər qurmuşuq, onlarla yaxınlıq edirik, görüşürük, müəyyən seminarlar və s. Yəni, artıq biz hiss edirik ki, elm təhsilə doğru addım atmalıdır və Qafqaz Universitetində də hörmətli rektorun qeyd etdiyi kimi artıq aşağı səviyyədən bakalavr, magistr, master səviyyəsi, sonra PhD səviyyəsi, ondan da yüksəyi, bunların hamısı Qafqaz Universitetinin inkişafının belə deyək ki, o tendensiyasını göstərir və biz də ona böyük ehtiyacımız var. Ona görə də informasiya texnologiya institutunun da imkanları biraz get-gedə artır, həm elmi istiqamətdə, həm texnoloji istiqamətdə. Biz ölkəmizdə o elmi park deyilən bir ideologiyanın, bir missiyamız həyata keçirməyə çalışırız ki, ölkə başlığımızın o qarşımızda qoyduğu vəzifələrə müəyyən qədər cavab verək, müəyyən qədər o ölkədə informasiya texnologiyalarının elmi problemlərinə çiyin verək, dəstək verək və həm də regionunda və beynəlxalq aləmdə Azərbaycanın səsini çatdıraq ki, informasiya texnologiyaları sahəsində Azərbaycan tək istehlakçı deyil, həm də istehsalçıdır. Bu istehsal beyin məhsulları şəklində, proqram məhsulları şəklində, insan resursları şəklində biz istəyirik ki, dünyaya öz təsirimizi verək və son bir 10 il ərzində informasiya texnologiyaları sahəsində Sovetlər vaxtı birinci yerə tuta bilmədiyimizi artıq Azərbaycan informasiya texnologiyasının müxtəlif sahələrə nailiyyət əldə etdiyi kimi o müxtəlif beynəlxalq səviyyəli jurnallarda çap olunan məqalələrin sayına görə Azərbaycan regionunda birinci yerə çıxdı. Yəni, o məqalələrin Azərbaycanda istehsalı o demək, bunun arxasında qabiliyyətli insanlar var, kollektivlər var, elmi rəhbərlər var, universitetlər var. Ona görə də bu çox yaxşı bir başlanğıcdır, bunu inkişaf etdirmək lazımdır. Ona görə də bizlərin sizlərə böyük ehtiyacları vardır və əlbəttə ki, sizin də elmi dəstəyə ehtiyacınız olduğu üçün bu günləri bax, belə bir fikir ortaya çıxıbdır. Və informasiya texnologiyasında indi bizim mütəxəssislər bilir, həmkarlar bilir ki, orada informasiya texnologiyası çox geniş çeşiddə araşdırılır və o araşdırılan elmi nəzərə problemlər hələf Azərbaycandır, Azərbaycan informasiya cəmiyyətidir, DİRAQ başlığımızı qəbul etdi, DİRAQ proqramlarına elmi dəstəkdir. Ona görə də biz sizlərin burada yetişdirdiyiniz, sizin imkanlarınız yaxşıdır, mən onu bilirəm, mən baza yaxşıdır. Amma orada da elmi araşdırmalar aparmaq üçün yaxşı bir baza var. Onun da mən sizə onu təqdim edirəm. Yəni, mən özümlə bura dəvət etmişəm Tədris İnnovasiya Mərkəzinin rəhbərini, Az Sciences Elmi Kompüter Şəbəkəsinin rəhbərini və digər məsul yoldaşları, elmlə bağlı yoldaşları ki, gəl mənimlə gedəyim, bu prosesdə iştirak edeyim və sizin tələbələrə ən aşağı səviyyədən, bakalar səviyyəsindən biz ora cəlb edə bilərik, praktikalara cəlb edə bilərik, seminarlara cəlb edə bilərik, biz de orada müntəzəm olub seminarlar keçirik, həmkarlarla biz yaxşı söhbətlər edə bilərik, sən informasiya texnologiyası nəzərdə tuturam mən və sizlərin də tədbirində biz həmişə iştirak etməyə
hazırız ve onu gelecekler bizim birge teşebbüslerimiz çok olacaktır. Ona göre de ben çok sevinirim ki böyle bir gün gelip çatıptır ve sizlerin iştirakinizle, şahitliğinizle böyle bir senelde imza edecektir. Sağ olun. Buyurun. Hayırlı uğurlu olsun. Şimdi programımızın resmi listesi başa çattı. Üniversitemizi şöyle bir ziyaret edeceğiz. Buyurun.